Salam əziz tamaşaçılar, xoş gördük hər birinizi. Ən aktualın bu dəfəki buraxılışında hər zaman öz aktuallığını qoruyub saxlaya bilən bir mövzu ətrafında danışacağıq. Bugün yalan haqqında insanların niyə yalan danışmağa ehtiyac duyduqları haqqında danışacağıq. Bu mövzuda studiyamızın qonağı NLP Master Trainer, biznes və yaşam koçu Babək Bayramovdur. Xoş gəlmişsiniz Babək bəy, hər vaxtınız xeyir. Xoş gördük Pərvin bəy, sizi və sizin simanızda bütün tamaşaçılarımızı səmimiyyətimlə salamlayıram. Təşəkkür edirəm, biz də sizi səmimiyyətlə salamlayırıq. Amma mövzumuz yalandır. Çalışaq yalan danışmayaq. İlk sualım belədir. Ümumiyyətlə, insanlar niyə yalan danışmağa ehtiyac duyurlar? Yalan danışmaq digər davranışlar kimi bir davranışdır. Bir də məlumdur ki, insan hər zaman özünə aid olanların, qavradıqlarının, bildiklərinin içərisindən ən yaxşısını seçərlər. İndiyə kimi kiminsə davranışına baxırıqsa, bizə ən mənasız görsənən belə davranışının da mütləq bir mənası var və o adam üçün o anda ən yaxşı seçimidir. Yaxşı bəs davranışlar necə yaranır? O zaman götürdükdə, deməli, biz insan olaraq hər zaman, hər hansısa bir mühitdə mövcuduq və beyin də insanı həyatda saxlamaq üzrə proqramlaşdırılıb. Belə olan halda insan dünyadan, ətraf mühitdən baxaraq iki şeyi görür və qavrayır. Birincisi fürsətlərdir, ikincisi təhlükələrdir. Əgər təhlükələrdirsə, onları aradan qaldırmaq, uzaq durmaq istəyirik. Əgər fürsətlərdirsə, əldə eləmək, tez bir zamanda yaxalamaq istəyirik. Və bu anda bizim davranışlarımız meydana gəlir. Yəni, mühitə verdiyimiz reaksiyalar nəticəsində. Yalana gəldikdə isə, əgər doğru danışsaq, hesab eləyirik ki, bu fürsəti qaçırdarıq və yaxud da ki, bu təhlükə ilə üzləşərik. Doğru danışmaq bizə zərər verəcəyini düşündüyümüz anlarda biz yalan danışırıq. Yalanın tərifini çox açıq şəkildə verdiniz. Buna görə ayrıca təşəkkür edirəm sizə. Mən minnətdarım. Babək bəy, yalan söyləyən insanlarda söylədiniz ki, mühitə uyğunlaşmağa çalışırlar. Mən araşdırma apardığım zaman yalanla bağlı belə bir cümlə çıxdı qarşıma. Əslində beynimiz keçmişi yaşayır, bədənimiz indini. Bədənimiz nə reaksiya verir? Bilirsiniz, bədən hər zaman indiki anı yaşayır. Bədənin dili də şuuraltının dilidir. O anda insanın verdiyi reaksiyalarda, hətta sizin əlinizi və qələmi belə tərpətməyiniz belə verdiyiniz bir reaksiya nəticəsindədir. Nəsə hiss eləyirsiniz ki, onu eləyirsiniz. Bunların heç biri boş-boşuna baş vermir. Ən mikro mimiklərin belə mənası var. Və onlar da müxtəlif şəkillərdə mühitə verdiyi reaksiyalarda. Və o anda şuuraltı olaraq, bəlkə siz əhəmiyyət vermirsiniz belə, amma şuuraltınız mütləq ona əhəmiyyət verir, lazımı anda, lazımı davranışı ortaya çıxardır. Yalana gəldikdə isə, yalan zamanı necə reaksiya veririk? Yəni ki, bədənimiz necə reaksiya verir? Beyin hər zaman ya keçmişdədir, ya gələcəkdədir. Bayaq siz söylədiyiniz kimi, indiki anda beyin dayanmır. Çox nadir hallarda. Və biz sadəcə beyni indidə saxlamaq üçün insanın nəfəsinə köklənməsini təmin eləməyə çalışırıq. Nəfəs insanı indidə saxlayan yeganə bir şeydir. Tamam mı? Qalan bir şeylər, baxın, mən danışdıqca, hörmətli tamaşaçılarımız da, elə siz də ya keçmişə gedirsiniz, bir şeyləri xatırladırsınız, zihninizdə canlandırırsınız, nəsə özünüzə deyirsiniz və yaxud nələrsə hiss edirsiniz və yaxud da ki, gələcəyə gedirsiniz, bir şeylər haqqında düşünmüş olursunuz. Beyin isə bu anda baş verənlərə mütləq reaksiya verməkdədir. Yalana gəldikdə, yalan necə olur ki, anlaşıla bilir və bədənin reaksiyaları dəyişilə bilir. Yalanı anlamaq mümkündür bildiyimiz kimi. Bu günləri psixotexnologiyalar, eyni zamanda müxtəlif yalan detektorları vasitəsilə bunları ortaya qoyurlar. Lakin yalan detektorların özlərini də aldatmaq mümkündür. Bu da ayrı bir mövzudur. Çünki yalan detektoru nəyiniyir? Bədənin o andakı reaksiyalarını ölçür. Çünki yalan danışan adamın içində bir qorxu yaranır. İfşa olunma qorxusu yaranır. Bəli. Birdən üstü açılar, biabır olaram, birdən üstü açılar, mənə zərər gəlir, birdən üstü açılar və s. və ilaxır başıma gələ bilər. Belə olduğu halda nə olur? Bədən başlayır artıq stres yolu ilə müəyyən reaksiyalar verməyə. Nəbz sürətlənir, dərinin rəngi dəyişə bilir, göz hərəkətlərində dəyişikliklər olur, insanın
bəzi yerlərində qan axını sürətlənə bilir. Bu kimi hallar baş verdiyinə görə detektorlar onların hamısını ölçə bilirlər və artıq görürlər ki, kəskin dəyişiklikləri bəli, qeyd edirlər və bu da yalan danışdığını ortaya çıxarır. Çox həssas bir məqamdır, amma bir məsələ var. Məsələn, ən güclü, çox professional yalancılar rahatlıqla və çox professional fırıldaqçılar rahatlıqla detektoru aldada bilirlər. Çünki o insanlar danışdıqları yarana özlərini elə gözəl bir şəkildə inandıra bilirlər ki, bədən o yalana doğruymuş kimi reaksiya verir. Və o zaman detektor öz işini çaşdırır. Detektor sadəcə bədənin fiziki əlamətlərini qeydə alan bir cihazdır. Elə deyilmi? Ya bu zaman nə olur? Baxın, sürətin, bədən, daxili təmsil deyirik. Bir halda mən əgər daxili təmsilimi dəyişirəmsə, detektor o zaman yalanı deyil, mənim istədiyim şəkildə reaksiya vermiş olacaq. Çünki onu idarə edən zaten mənim bədənimin reaksiyasıdır. Mən də öz bədənimin reaksiyasını idarə edə bilirəmsə. Baxın, onu idarə eləmək çox rahatdır. Əslində, necə eləyə bilirsinizsə bu çox asandır. Bir şey deyim ki, bu daxili bir təmsildir. Hər bir insanın gerçəklik strategiyası var. Gerçəkliyə verdiyi reaksiyalar var. Tutalım, məsələn, özünüzə deyin, mənim içinizdə bir dəfə bu cümləni təkrarlayın, mənim adım Pərvindir deyin. Mənim adım Pərvindir. Bədəniniz görürsünüz necə reaksiyalar? Daxilə deməli idim, yoxsa səsli olaraq? Fərq eləməz. Mənim adım Pərvindir. Reaksiyanızı görürsünüz. Mənim adım Məhərrəmdir deyin. Mənim adım Məhərrəmdir. Bədəninizin reaksiyasının dəyişdiyini özünüz fərq elədinizmi? Mən fərq elədim. Bəli. Tamam mı? Görürsünüzmü? O zaman bədəniniz tamam fərqli bir reaksiya vermiş olur. Hətta səs tonunuz yavaşladı belə. İçinizdəki enerjinin azaldığını hiss elədiniz, elə deyilmi? Bəli. Yəni bu halda verdiyiniz, doğruya verilən reaksiya ilə yalanı verdiyiniz reaksiya fərqlidir. Bədən deyir ki, nə danışırsan sən yalanla? Sənin adın Məhərrəm deyil axı. İzah eləyə bilərəm. Bədən avtomatik olaraq o yalanı üzə çıxartmış olur. Və burada da bir hər bir insanın gerçəklik strategiyası var. Gerçəkliyi. Gerçək bir şeyləri fərqli şəkildə qavrayırsınız, doğru bir şeyləri fərqli şəkildə qavrayırsınız. Bunu kəşf eləmək inanılmaz dərəcədə fayda verir insanlara. Məsələn, biz inanmayan şeyləri insanları inandırmaq üçün, yəni inanclarını, burada dini inanclardan söhbət getmir, yəni fərdi inanclardan demək istəyirəm, lütfən insanlar yanlış anlaşmasınlar. Yəni, inanclarının dəyişdirilməsində, biz onlarda çox köməklik göstəririk. Məsələn, gerçəklik deyilən bir şey beyniniz başqa cür qavrayır, amma olmayan bir şey fərqli şəkildə qavrayır. İstəsəz bunu burada da test eləyə bilərik. Əlbəttə ki, buyurun. Çox rahatlıqla, məsələn, olmuş bir şeyi zihninizdə canlandırmağınızı istəyirəm. Canlandırdınız. Olmuş bir şeyi canlandıranda gözünüzün qabağına görüntülər gəldi. Bəli. Böyük bir ehtimalla, film kimi gördünüz Bəli. Onu və səsləri də xatırlaya bilərsiniz yəqin ki. Olmamış bir şeyi canlandırmağınızı istəyirəm. Nisbətən qaranlıq, tutqun, hətta şəkillər, qopuq şəklində Bəli. Bir şeylər gəldi. Bəli, bəli. Düzdür mü? Deməli, zehniniz onu başqa cürə qavrayır, bu bilsin başqa cürə. Biz 2 dəqiqənin içərisində eləyə bilərik ki, o olmamış şeyi də olmuş kimi qavraya bilərsiniz. O zaman artıq ona olan inancınız tamam fərqli olacaq. Beyin gerçəklə yalanın fərqini burada olaraq ortaya qoyur. Tamam mı? O zaman gerçəklik strategiyası tətbiq olunarsa və insanlar bunu gerçəklik strategiyasını tətbiq eləyərsə, daxili təmsil dəyişir, bədən ona gerçək kimi reaksiya verir. Amma bunu həddindən artıq normadan çıxartmaq, yəni kontroldan qaçırtmaq o şizofreniyə gətirib çıxardır. Mən Napoleonam deyir, gerçəklik strategiyasını dərhal avtomatik tətbiq edir və Napoleon olduğuna da inanır. Bəli. Beyin onların arasında da fərq qoya bilmir. İzah edə bilirəm. Bəli, aydın növbəti suallarımdan biri də yalan danışmağın, daha doğrusu sərras şəkildə yalan danışmağın üsulları barəsindədir. Siz müqəddimə elədiniz, mənimlə gələrlə söhbətin yarısına qədər gəldiniz. Başqa nə üsullar var ki, sərras yalançıların əlamətlərindəndir? Sərras yalancıların ən birinci əlaməti öz yalanlarına özlərini inandırmalarıdır, bəyəx dediyimiz Bəli. Kimi. Çünki insan özü özünə inanmırsa, heç kim ona inana bilməz. Böyük liderlərin, dahi şəxsiyyətlərin, ideallar ortaya qoyan insanların ortaq xüsusiyyəti budur ki, onlar inanırdılar
kütlə də onlara baxırdı, inanırdı. Bəli. Məsələ burasındadır. Yəni, inanc möhtəşəm bir şeydir. İnsanın bir şeyə inanması. Və bu böyük fırıldaqçılar da zaten bu metoddan istifadə edirlər. Bu metoddan çox güclü bir şəkildə gözlərini qırpmadan yalan danışmağı bacarırlar. Və o şəkildə tətbiq edirlər ki, onun strategiyasını tapırlar və bədənlərini fərqli bir şəkilə gətirirlər. O səs tonu ilə, o cür göz hərəkətləri ilə, o bədən duruşu ilə düz baxaraq həmin kəlmələri bir-birinin dalınca loru dildə desək, döşüyürlər. Ona deməli, ya, hipnoz edirlər qarşısındakı insanı. Demək olar mı belə? Hipnozun məsələsinə girəndə iş biraz böyüyür. Yəni, hipnoz əslində bir təlqini insanın yeməsidir. Bunu biz bir-birimizi də zaten hipnoz eləyirik buna qalxdıqda. Və siz öz övladınızı da hipnoz eləyirsiniz. Kişi belə olmalıdır, qız bu cür olmalıdır və s. və ilaxır şəklində. Bunlar bir sürü verilən təlqinlərdir. Bir tərəfdən sizin dediyiniz prizmadan baxdıqda isə həqiqətən də hipnoz eləmiş olurlar. Baxın, burada çox əlamətlər məqamlardan biri ondan ibarətdir ki, yalan deyəndə insanın bədənində stres səviyyəsi dəyişdiyinə görə avtomatik olaraq davranışları dəyişir. Yalan danışdığı zaman insanın bədənində stres səviyyəsi dəyişdiyinə görə ümumiyyətlə bədəndəki bütün reaksiyalar dəyişmiş olur. Aydındır. Babək, mən üçün çox maraqlıdır və mən düşünürəm, yalan mövzusunda ən maraqlı məqamlardan biri də budur. Tamaşaçılarımız da mənimlə qərib bu məqamı gözləyir elə. Bəs yalan danışan insanın əlamətləri nələrdir? Yəni, siravi şəxslər. Yalan danışanı necə aşkarlaya bilər? Ən azından ona deməsə belə, hətta qarşısındakının yalan danışdığını özü üçün necə başa düşə bilər? Yalanın əlamətlərinə gəldikdə isə hər bir insan özəl olduğuna görə özəl əlamətləri ola bilər. Lakin ümumi, universal və çox insanda görsənən əlamətlər də var, onu mən bir az sonra açıqlayacağım. Ən əsası isə insanı o anda öyrənmə bacarığıdır. İnsanın bu bənzər məsələlərə verdiyi reaksiyaları siz baxaraq özünün fotoqrafik olaraq şəklini çəkirsiniz zaten. Düzdürmü? Verdiyi reaksiyaları izləyə bilirsiniz. Biz buna ciddi müşahidə, yəni kalibrasiya bacarıqları deyirik. Kalibrasiya bacarıqları nəticəsində insanın bütün bədən davranışları kontrol altında olmuş olur. Hansı məsələyə, hansı şəkildə reaksiya verdiyini bilmiş oluruq. Lakin bir anda bir insanın vəziyyəti dəyişdisə, səs tonu dəyişdisə, çiyninin duruşu dəyişdisə, əl-qol hərəkətləri dəyişdisə və yaxud da ki, öskürməyə başladısa, bir anda dərisinin rəngində bir bozarma oldusa, gözləri sağa-sola oynamağa başladısa, işin içində bir şeylər var. Şübhələnməyə dəyər. 100%. Və sonra detallarına girək. Yəni, gözün hansı detalla hərəkəti, əl hərəkəti, danışıq, səs tonu, biraz açıqlayaq tamaşaçılarımız. Tamam, gəlin göz məsələsini biraz axıra saxlayaq. İlk növbədə əl-qol hərəkəti. Çünki ən yalan danışmayan nayihə gözdür ona görə. Bədən zatən doğru bildiyi bir şeyə reaksiya verər. Məsələn, hər zaman əllə, qolla danışan bir insanın birdən-birə əl-qolunun sakitləşdirilməsi. Bu nə baş verir? Əl-qol hərəkəti ümumiyyətlə 3D formatında danışıqdır. Yəni, göstərərək danışıq. Məsələn, seminarda danışanda necə danışırıq? Olduğunuz yerdən olmaq istədiyiniz yerə göstərim. Necə gedəcəyinizi bilmək istəyirsinizmi? Bu bir natiqlik sənətində göstərmək. Vizual olaraq? Bəli, 3D formatında ünsiyyət deyirik biz buna. 3D-dir. Mən fikir vermişsinizsə, çox istifadə edirəm bunlar. Bəli, bu profesionallıqdan irəli gəlir, mənə də gəlir, babacım. Təşəkkür edirəm. Və bu zaman əlamətlər dəyişir. Və yaxud da ki, heç zaman əllə, qolla danışmayan bir insan başlayır əllə, qolla danışmağa. Və yaxud da ki, əlini ağzına gətirməsi məsələsi var. Əlini ağzına niyə görə gətirir? Şuuraltı olaraq sanki danışdığı yalanın qarşısını almaq istəyir. Bədən yalan danışanda əziyyət çəkir, axı, ağrı alır. Hər bir insan yalan danışanda, əgər həqiqətən də yalan olduğuna inanırsa, ürəyində bir sızdama olur. Vicdan səsi deyilən bir səs gəlir, fikir verirsinizsə. Nə böyük zülümlə danışır olur. Yəni, o, bu əlamətin kökündə bədəni neytirazı dayanırmış. Bəli.
və etiraz eləməyə çalışır ki, bəsdir, düzün söylər, bu deyilənlər deyil axı, yəni bu şüuraltı olaraq çıxan bir şeydir. Və yaxud da ki, gözün yanına yətirməsi, bədənin gizlətməsi və burnunun ucunda təzyiqin artması, ona görə biraz qaşınmalar əmələ gəlir. Hətta Pinokkio adında bir uşaq nağılı var. Yazıcı bədən dilinin əsas ünsürlərindən birini tutaraq biraz qabardıb sadəcə olaraq. Yalan danışanda burnu uzanır. Həm həqiqətən qabardıb, həm təzazı mənada qabardıb. Bu şəkildə götürən qədim Hindistanda yalan danışan adama quru düyü verirdilər. O əgər yeyib onu uda bilməzdisə, deməli yalan danışdığı meydana çıxırdı. Mən sizə bir şey vurğulayım ki, onda qurunun oduna çoxlu yaş da yandı. Yəni həqiqi stres nəticəsində də boğaz quruya bilir. Lakin böyük bir insanlarda, böyük bir əksəriyyətdə onlar özünü göstərirdi. De inancdan dolayı gəlir. Əgər yalan danışırsansa, bu körpünü keçə bilmərsən. İçində inan varsa keçəcəksən. Bu kimi testlər bədənin reaksiyalarını kontrol elədiyinə görə zaten onlar gerçəkləşirdilər. Çünki inanc özü özünü gerçəkləşdirən bir kehanət kimidir. Baxın, bir örnək deyim sizə. Bu psixiatrik klinikaların birində çox qəribə bir təcrübə baş vermişdi, hadisə baş vermişdi. Oradakı xəstələrdən biri ölü olduğuna inanırdı. Bütün klinika yığılıb, bunu diri olduğuna inandırmağa çalışırdılar. Lakin indi gerçəklik strategiyasını tətbiq eləyib axı adam. Ölü olduğuna inanırdı. Axırda həkimlərdən birinin beyninə parlaq bir fikir gəlir. Yəni, deyir, sənin fikrincə ölülər qanıyırmı? Deyir, yox, öləndə bədənin funksionallığı hamısı dayandığına görə ölülər qanıya bilməz. Həkim götürər bir iğnəni barmağına taxır. O qanıyanda ona göstərir. Bu adam birinci şok olar. Biraz keçəndən sonra nə desə yaxşıdır? Vau, deyir, ölülər də qanıyırmış. O ölülər qədər inanır. Bəli, inanc tamam başqa bir şeydir. Yəni, biz inanca burada niyə toxunuruq? Bir yalanla inanc bir-birlərinə əks olan bəli. Anlayışlardır deyə toxunmamamız qeyri-mümkündür. Ortaya çıxmaq üçün bir-birinə köməkçi vasitədir. İndi isə biraz göz siqnallarından danışmaq istəyirəm. Gözlərin siqnalları gəlişi gözəl şəkildə, yəni ürək istədiyi kimi sağa-sola, yuxarı-aşağı gedib gəlmir. Göz siqnalları düşüncələrimizin istiqamətini bildirir. Bu, elmi olaraq təsdiqlənmiş bir faktdır. Məsələn, yuxarı baxan insanlar yuxarıdan görüntüləri götürürlər. Yanlar səslərə aiddir, aşağılar isə hisslər və daxili diyalogda. Məsələn, yuxarı sağ görüntünün quraşdırılmasıdır, yuxarı sol görüntünün xatırlanmasıdır. Məsələn, biri keçmişdi, biri gələcək. Məsələn, belə də baxa bilərik. Xəyal. Biri keçmişdi, keçmişdə olanlardır, sol tərəfdə xatırladıqlarımız, keçmişdə olanların görüntülərin xatırlanmasıdır. Sadəcə olaraq gələcəyi xatırlaya bilmir yaxı, quraşdıra bilirik. Quraşdırırıq, bir şeyləri orada yaradırıq biz. Məsələn, sizə universitetdə oxuyanda ən uzun saçlı xanım kim idi deyə bir sual versən, siz onu yadınıza sala bilərsiniz. O zaman gözünüzün sola yuxarı getməsi lazımdır, xatırlanmaq üçün. Və yaxud da ki, bir yaşıl rəngdə bir dəvə düşünün, üstündə də qırmızı meymun, istər-istəməz gözünüzün sağa sürüşdüyünü görəcəksiniz. Bəli. Niyə görə? Çünki onu quraşdırmaq məcburiyyətindəsiniz. Bəli. Tamam mı? Bəli. Yalan özü də bir qurğudur. Amma hər sağa yuxarı baxana yalan danışırsan deyə bilmərik. Bunun digər əlamətlərlə də üst-üstə oturması lazımdır. Çünki insanlar danışdıqları zaman xəyallarında bir şeylər mütləq qururlar. Mənim bir tələbəm var idi, bunda tez-tez panik vəziyyət yaranırdı. Səbəbin aşkar eləyəndə məlum oldu ki, bu adam bir şeyləri quraşdırır və sol tərəfdə kodlaşdırır və kodlaşdırdığına görə gerçəklik strategiyasında tətbiq eləyir və olan şeylərə də inanır və bədən də başlayır panik vəziyyət yaratmağa. Onu fərq elədikdən sonra adam tamamən dəyişdi və onun özünün tərəfindən yaradıldığını fərq eləmiş oldu. Göz siqnalları çox şeyləri əhatə eləyir. Məsələn, yanlar səslərə aiddir. Yuxarı, məsələn, yan sağ səsin quraşdırılmasıdır, yan sol səsin xatırlanmasıdır.
Məsələn, Şövkət Ələkbərovanın səsini xatırlayırsınızmı deyirik də, o zaman səsi eşitmək üçün qulağınızın hissiyatının artdığını fərq eləyəcəksiniz və gözünüzün yavaşca sola doğru sürüşməsi lazım gələcək ki, o səsi xatırlayın. Əgər sizin təcrübənizdə o səs yoxdursa, getməyəcək. Çünki təcrübənizdə olması lazımdır. Yoxdursa, siz onu quraşdıra bilərsiniz. Simuq quşunun səsini, məsəl üçün, necə ola bilərdi deyə sual verdikdə, siz onu quraşdırmaq məcburiyyətində qalacaqsınız. Çünki bu, əfsanəvi bir quşdur. Realda heç kim onun səsini eşitməyib. Mən aşağı, sağa baxdıqda, insan bu tərəfdən, deyək ki, sağ tərəfdən toxunma hisslərini tapa bilir. Kürəyinizə soyuq bir buzla toxunulduğunu xəyal eləməyinizi istəyirəm, qüvvətli bir şəkildə. O buzun soyuqluğunu hiss eləməyiniz üçün gözünüzü, məsəl üçün, sağa aşağı tutsanız, siz rahatlıqla onu təxmin eləyə biləcəksiniz. Deyilmi? Və yaxud da ki, içinizdə bir danışığın aparılmasını istəyirsinizsə, gözünüzün sola aşağı getməsi daha yaxşıdır. Məsələn, sizə bir şey deyim, bir cümlə deyim. Özünüz içinizdə, daxili səsinizlə, yuxarı baxın, yuxarı baxın, daxili səsinizlə bugün həyatımın ən uğurlu günüdür deyin. Dediniz, amma biraz quraşdırma məsələsi gəldi. İndi sola aşağı baxın deyin. Bugün həyatımın ən uğurlu. Axıcı getdiyin gördünüz mü? Necə axıcı getdi? Çünki beyin... Yuxarı baxanda çətinlik yarandı. Çətinlik yarandır. Tamam mı? Özünüzü məcbur eləmiş olursunuz. Bu beynin, gözün kodlama sistemidir. Bir məsələni də deyim, biraz genişlətdik, problem deyil ki. Heç bir problem deyil. Məsələn, yuxarılara baxanda insan pozitivləri yuxarıda kodlaşdırır. Negativləri aşağıda. Qəmlənən insanlara baxın, aşağılara baxırlar, çiyinlər düşür, kədər, daxili təmsilləri negativ bir hala gəlir və başları daha çox aşağı getmiş olur. Heç yuxarı baxaraq kədərlənən adam görmüşsünüzmü? Mümkün deyil. Əksər hallarda negativ aşağıda. Və sevinəndə isə gözlər havada olur. Daha çox yuxarı baxmış olurlar. Fikir verirsinizsə. Pozitiv ilə negativin harada kodlandığını bildikdən sonra biz bu biliklərdən insanın həyatını dəyişməkdə istifadə edirik. Yəni, dəyişim mühəndisliyində. O zaman insanlar daha sürətlə dəyişirlər. Əslində, bütün bu sadalaqlıqlarımızın hamısı sinir sistemimizə göndərdiyimiz mesajlardır. Özünü sıxıntıda hiss eləyən bir adam gördükdə bir yolunu tapıb onun gözünü yuxarı çəkməyəm lazım gəlir. Çünki o zaman beyin həmin kədərə qovuşa bilmir. Məsələn, istəyirsiniz balaca bir eksperiment aparaq. Buyurun, maraqlıdır. Sizin yadınıza düşəndə canınızı sıxan bir hadisə olubmu? Əlbəttə ki, olub. Yadınıza salırsınız indi onu. Bir dəqiqəli xatırlayın, sıxıntını gəldiyin. Bədən haradasa simptom verəcək, düzdür mü? Ya boğaz, ya ürək, ya sinə, ya alın, haradasa bir sıxıntı gəlir, düzdür mü? İndi gözünüzü sağa yuxarı tutun, onu düşünün, fikir verin, bədəniniz həmin sıxıntını verə bilmir. Verə bilmir. Çünki kodu pozdunuz siz orada. İzah eləyə bilirəm. Bunun üzərində bir ət çalışma planı 2-3 dəqiqənin içərisində o xatirəni də silə bilərik oradan. Çox rahatlıqla. Və nəticədə dəyişiminiz daha sürətlə gerçəkləşir. Çox maraqlı məlumatlardır, çox maraqlı məlumatlardır, amma yalana qayıtmalıyıq. Əlbəttə. Baybəş bəy, yalana qayıdaq. Gözlər niyə yalan danışa bilmir? Baxın, gözlər dediyimiz kimi, göz siqnalları aşkar olunduqdan sonra elmi çalışmalar nəticəsində artıq yalan detektorlarına inam o qədər də qalmadı. Çünki dünyanın heç bir insan, hətta dünyanın ən böyük, məsəl üçün, professionalları belə öz gözlərinə hökm eləyə bilmirlər. Onun qarşısını almaq olmur. Gözlər mütləq gerçəkliyi ortaya qoyurlar. Bu, o zaman mümkündür ki, əvvəlcədən o kodirovkanı mən özümdə dəyişdirim və ona bədən artıq yalan deyil, gerçəkmiş kimi reaksiya verəcək. İkinci bir tərəfdə, bu dünyada nə qədər həqiqət var ki, güya? Baxın, həqiqətlər sadəcə bizə görə həqiqətlərdir, fərdi anlayışlardır, deyilmi? Çox bir şəkildə götürdükdə, hər bir həqiqəti insan özü yaradır. Bir dəfə təlimlərimin birində, xanımlardan biri dedi ki, bəs mənim adım Güneldi axı, bu bir həqiqətdir. Yaxşı deyirəm, bu həqiqəti kim yaradıb?
Bu adı seçim qoyub deyir, atam qoyub. Tamam deyirəm, bu həqiqəti insanlar yaradırlar, deyil mi? İstənilən halda dünyanın nə cür olduğunu biz hardan bilə bilərik ki? Bu rəngin göy olduğunu hardan bilirik ki? Sadəcə bütün şüaları udur, sadəcə göyü qaytardığına görə biz bilirik göydür. Həqiqətdə hansı rəngdə olduğunu heç onun bilə bilmirik. Elə deyil mi? İnsanın qavrama sistemi var. 5 dənə kanalla dünyanı qavrayırıq. Görmədi, eşitmədi, dadı bilmədi, qoxu bilmədi, toxunmadı. Başqa bir informasiya kanalımız var mı? Yoxdur. Və bunlar nəticəsində dünyanı qavrayırıq, beynimizdə kodlaşdırırıq. Birimizin super dediyimiz bir şeyə başqa birimiz o qədər də yaxşı deyil demirik mi? Bunun hansı doğrudur? Buna pis və ya yaxşı deyə bilmirik aslında, babaş, mən buna fərqlilik deyirik. Üzr istəyirəm, baxın. Çünki pis yaxşı desə, artıq biz özümüz də fərdi həqiqətimizi ortaya qoymuş olacaq. Bəli, indi bir məsələni də vurğulayaq ki, bütün həqiqətlər bizə doğru olduğu öyrədilmiş şeylərdir. Baxın, belə deyim sizə ki, mən hardasa bir İrlandiyalı və yaxud da ki, bir Ərəb və yaxud da bir Yapon düşünün. Bir Kanadalı düşünün. Onların əxlaq anlayışı başqa cürdür, deyək. Onlarda yemək ağız dadı başqa cürdür, musiqi zövqü başqa cürdür və bu cür öyrənib ailəsindən və inanır ki, əsl həqiqət budur. Biz isə başqa şeyləri öyrənmişik, əsl həqiqətin bu olduğuna inanırıq. İndi burada əsl həqiqətin onlarda, yoxsa bizdə olduğunu biz necə bilə bilək? Ola müdaxil edeyim. Əlbəttə. Məsələn, bir ərəbə, mənim sevdiyim yemək dolma olduğuna görə dolmanı deyirəm. Ərəbə dolmanın dadlı yemək olduğunu deyirəm. Bəli. O isə dadına baxır, onun üçün dadlı deyil. Bəli. Mənə deyir ki, dolma dadsızdır, sən mənə yalan danışdın. Əslində, mən yalan danışmamışam. Bəli. Mən düzünü danışmışam. Bəli. Ona görə məsələ fərqlidir. Amma ikinci məsələyə gəlirəm. Üzr istəyirəm, ikinci məsələyə buyurun. Mən dünən işə gəlməmişəm. Yaxşı eləmişsin. Zəng vuranda, məcazi mənada, əslində işləyir. Zarafat eləyirəm. Özünü müdafiəyə keçdim, yəni siz daha tez anlayırsınız bunu. İşə gəlməmişəm və məndən soruşulur ki, sən dünən niyə işə gəlməmişdin? Mən burada xəstə olduğumu bildirəm, əslində istirahat eləmişəm. Bəli. İndi əsl yalana gəldik. Can, indi burada bir şey demək istəyirəm mən sizə. Əslində birində siz yalan danışdığınıza inanırsınız, o birisində doğru danışdığınıza inanırsınız. Düzdür mü? Bu ərəblə Azərbaycanlı arasında olan məsələ bir mağazada satıcı və alıcı arasında da baş verir. Satıcı dünyanın ən yaxşı məhsulunu bəlkə də satdığına inanır. Amma alıcıya görə dünyanın ən böyük yalancısı onun qarşısında dayanıb və onun dediyi həqiqət bunun üçün sadəcə iddiadır. İzah eləyə bilirəm mi? Yəni, həqiqətlər nisbi olaraq dəyişir. Baxın, bu nəyə bənziyir? Bir müsəlman bir donuza baxanda nə deyir? Haramdır, deyir. Bir xristiyan donuza baxır, halaldır, deyir. Düzdür mü? Bir müsəlmanın həqiqəti tamam bir başqadır. Xristiyanın həqiqəti tamam bir başqadır. Bu şəkildə götürdükdə. Yəni, insanların fərdi həqiqətləri var. Və həqiqətləri də biz tam necə olduğunu bilə bilmirik. Bizə görə olur hər zaman. Burada bir məqamı vurğulayım mən. Belə bir NLP qanunu var. Xəritə bölgənin özü deyil. Xəritə bölgənin özü deyil. Məsələn, bir prosesin, indi burada verilişdəyik. Bu verilişdə baş verənləri siz də görürsünüz, mən də görürüm. Sonra necə olur? Məsələn, getdik başqa yerdə, hardan gəlsən, Global TV-dən falan və s. və ilaxır, başlayıram danışmağa. Mən burada nə edirəm əslində, hal-hazırda veriliş əsnasında? Bu dünyanın xəritəsini beynimdə çəkirəm. Mən gedib orada ünsiyyətə girəndə, mən dünyaya əsasən mi danışıram, xəritəyə əsasən mi danışıram? Əlbəttə ki, öz xəritənizə xəritəmizə əsasən danışırıq. Biz həqiqətləri beynimizə yığmırıq. Biz sadəcə xəritələri yığırıq. Mən sizə əmin eləyim ki, bu verişdə ikimiz də olduq və cənab operatorumuz da baxdı və o da xəritə çəkdi, siz də çəkdiniz, mən də çəkdim,
əmin olun ki, bu üç xəritənin üçü də bir-birindən tamamən fərqlidir. Bəli. Oxşar tərəfləri var. Bu bizim rənglərimizin də fərqli olmağından asılıdır, xarakterimizin də fərqli olmağından asılıdır. Baxın, ona görə də fərqli həqiqətlər çəkdiyimizə görə, fərqli xəritələr çəkdiyimizə görə fərqli reaksiyalar ortaya qoya bilərik. Fərqli şəkillərdə davrana bilərik. Birimiz üçün bu veriliş çox önəmli ola bilər, o birimiz üçün maraqlı ola bilər, digərimiz üçün başqa cür ola bilər. Yəni ki, adi bir reaksiya verə bilər. İnsanlar verdikləri mənaya uyğun olaraq duyğuya malik olurlar. Çünki, baxın, birinci dünyada nəsə baş verir. İkinci, ona mütləq məna veririk. Düzdürmü? Üçüncü, o mənaya uyğun duyğu yaranır. Hisslər yaranır, bəli. Dördüncü, o hisslər davranış yaradır. Bu davranış sizin mikromimikinizdən tutmuş bir su içməyə qədər ola bilər. Və yaxud da ki, davranış yaranır. Bu davranış isə bizdə həyatı nəticələri yaradır. Deməli, vəziyyətin necə olduğuna biz müdaxilə eləyə bilmərik. Amma ona verdiyimiz mənanı dəyişdirə bilərik. İstənilən prosesin birdən çox mənası var, deyilmi? Tamam mı? Bu verdiyim, mənim verdiyim mənayla sizin verdiyiniz məna üst-üstə düşməyəndə gedib ikimiz də bir yerdə bunu danışanda başqa bir adam deyəndə ki, bəs Pərvin bəy bunu başqa cür danışmışdı, mən orada deyəndə ki, bəs Pərvin bəy sizə düzgün məlumat verməyib, mən Pərvin bəy yalancı çıxartmış oluram. Əslində, Pərvin bəy yalancı deyil bu yerdə. Pərvin bəy burada öz qavradığı həqiqətə uyğun şəkildə davrandı, deyək ki. Yalana baxanda hər şey yalandır. Doğruya baxanda da hər şey doğrudur. Burada bir məqamı da vurğulayaq. Ən önəmli bir məqam həqiqətin nə olduğunu bilmədiyimizə, yəni fərdi həqiqətlər olduğuna görə can. Burada nə edə bilərik? Biz insanlar olaraq diqqət edəcəyimiz məqam budur. Niyyətdir. Yəni bunu yalan olaraq bilərək danışırıqsa, əgər kiməsə zərər vurmaq xatirinə danışırıqsa... Yox, özümüzü müdafiə eləmək xatirinə danışırıq. Aha, zərər vurmaq xatirinə danışırıqsa, bu artıq biz buna yalan deyirik. Özümüzü müdafiə eləmək xatirinə danışırıqsa, bu artıq yalan deyirik, ancaq burada niyyət nisbətən anlaşıla bilən bir şeydir. Düzdür, düz deyil. Və əgər bir şeyin həqiqətən doğru və ya yalan olduğunu bilmiriksə, sadəcə yalan olduğuna inanırıqsa o zaman reaksiya vermiş oluruq. Həqiqətlərimiz fərdidir. Sadəcə mən diqqət eləyirəm burada niyyətə. Niyyətimiz təmizdirmi? Başqasına zərər vurmaq deyilmi? Ya uşağa da yalan danışa bilərsiniz ki, sən bunları elə bu cür olacaq və yaxud da ki, bəzən valideynlər o zaman deyəndə ki, yeməyini yeməsən xoxan gələcək, sənə aparacaq. Əslində, burada niyyət nədir? Pozitivdir. Uşaq ac qalmasın, yeməyi yesindir. Düzdür mü? Və yaxud da ki, bir hallarda insan həddindən artıq çox kifir, xoşa gəlməz bir insan görürsünüz və o zamanlar ona nə kifirsən desəniz, doğrunu söyləsəniz bir faydası olar mı? Əlbəttə ki. Burada məcburən yalan danışmağınız lazımdır. Deyil mi? Yəni, bu niyyət amma necədir? Safdır. O yaşınıza görə çox yaxşı qalmışsınız deyə bir reaksiya vermiş olarsınız. Əslində, yaxşının heç yığısı yoxdur. Bəli. Amma demək lazım, bunu etika tələb edir, mədəniyyət bizdən tələb edir. Deyil mi yolda? Və ofisiniz, ofisi töküntüdür. Bir, bunun deməyini də əleyhinəyəm ki, nə qəşəng ofisiniz var. O adam zaten bilir ki, ofisi qəşəng deyil. Qıcıq olar. Çox münasib və rahat bir ofisiniz var. Sadəcə, biraz əl gəzdirmək lazımdır mənə elə gəlir ki, şəklində bir doğruya bənzər bir yalan danışmış ola bilərik. Yalanı anlamağa gəldikdə isə insanları müşahidə eləmək lazımdır, diqqətli bir şəkildə. Yəni, insanın o anda verdiyiniz reaksiyası dəyişirmi? Hər zaman doğruya verdiyi reaksiya ilə yalana verdiyi reaksiya tamamən fərqli ola bilər. Onda insanın dərisində bir tutqunluğun yaranması, əl-qol hərəkətlərinin dəyişməsi, əlini gözünə doğru aparması, udqunması, səs tonunu dəyişməsi, gözlərini yayındırması, ayaq uclarını hətta bir balaca, yönünü belə bir balaca dəyişdirməsi, bütün bunlar qaçış mövqeyində olduğunu göstərən şeylərdir. Əgər sual verirsinizsə, keçmişə aid, onun gözləri sağa doğru yönəlirsə, əsasında soldan xatırlamalıdırsa, bunun da
bir yalan olduğunu qəbul. Yalan qurur. Quraşdırır deməkdir. Amma solaxaylarda bu tərsinədir. Bunu bir 5 var. Hə, bunu nəzərdə saxlamaq lazımdır. Onun üçün o qədər də əhəmiyyətli olmayan bir suallar verə bilərsiniz. O adamın hansı ki burada marağı yoxdur. Gözünün sağa sola getdiyini dəqiqləşdirdikdən sonra biləcəksiniz və sonra əsl sualı verə bilərsiniz ona. Yəni, insanı yoxlayaraq bunu verə bilərsiniz. Hansı ki insanların həqiqətlərə verdikləri reaksiyaları ölçün, o zaman adınız Pərvizdir deyilmi deyə sual verdikdən, baxın, reaksiyanız necədir o şəkildə deyəndə. Uşaq vaxtı evdən oğurluq eləmişdiniz. Reaksiyanızda tutqunluğu fərq elədinizmi? Bu kimi hallarda insanların bədənlərində mütləq dəyişimlər baş verə bilir. Və bunu güclü, müşahidə, bacarığı ilə ortaya çıxarda bilərsən. Çox təfərrüat da, məsəl üçün, sual verildiyidə cavabında çox təfərrüatın olması da bəli. Deyirlər yalana işarədir. Əgər insanın davranışlarından baxacaqsınız, əgər yalan danışırsa adamda mütləq bir panik vəziyyət yaranmalıdır. Haradasa stres yaranmalıdır. Bir balaca təlaş görəcəksiniz üzündə. Güngül var, gizlətməyə çalışacaq. Ancaq siz onun gərginliyinin artdığını və beyninin qarışdığını görə biləcəksiniz. Linear düşüncə var, mozaik düşüncə var. Linear düşüncəli insanlara baxın, konsentrə olunmuş vəziyyətdə düşünürlər. Mozaik düşünən insanların üzündə asimmetriya görəcəksiniz. Çünki beyin dağınıqlığı var, gözlər oynayır, bir tərəfdə yayğınlıq var, bir tərəfdə gərginlik var. Tam trans halı deyil, yarım trans halıdır bu. Çünki insan beynini qarışdırdıqca transa girir. İnsan iki şəkildə transa girir. Bir həddən artıq konsentrə olanda, bir həddən artıq beyni qarışanda. 7 plus minus 2 sistemi var. 9-dan çox informasiyanı beyin qəbul edə bilməz, direkt şuur altına keçir. Və yaxşı hipnozçular bunu bildiklərinə görə bunu hipnozda istifadə edirlər. Yəni, çox məlumat verirlər ki, beyin analiz eləmədən şuur altına yetirsin, qani olsun. Beyin qarışıqlığı yaranır. Yəni, siz mənim sözlərimə qulaq asaraq rahatlıq prosesinizi daha da dərinləşdirə və yaxud da ki, bildiklərinizlə yeni öyrəndiklərinizin sintezini quraraq, həqiqətin nə zaman ortaya çıxacağını təxmin edərək, beyninizdə olan həqiqətlərinizlə mövcud qarşılaşdıqlarınızı uzlaşdıra bilərsiniz. Mən nə dedimsə, əminəm ki, bir şey anlamadınız. Çünki hədsiz yükləmə yetdi. Düzdür mü? Beyin qarışıqlığı. Yox, aydındır. Mən də sizin yerinizdə olsaydım, 7-dən, 9-dan artıq informasiyanı heç bir zaman qəbul edə bilməm. Mən də sizin kimi insanam çünki. Sadəcə olaraq, beyin qarışdıranda hədsiz informasiya verilir. Bəzən elə olur ki, ailələrdə münaqişələr yaranır. Bir yoldaşımı nətər eləyim? Danışır, deyanmır bir yerdə. Dedim, beynin bir anlıq qarışdır, paterin qırılsın orada. Necə? Bir texnika öyrədirsən, danışdığı yerdə o davranış qəlibi qırılır axı. Yəni, söhbətin şirin getdiyi alda, məsələn, hər hansısa bir davranış qəlibin qırsaq, ondan sonra siz toparlayana kimi əvvəlki şəkildə, əvvəlki axarla gedə bilmirsiniz. Nəinki yalan danışmaq, adi ünsiyyətdə hər zaman insanları izləyin, onlara dəyər verin. Və mən tamaşaçılarımızdan, xüsusən də ki, öz xalqımdan, bunlar bizim canlı... Yəni, üzr istəyirəm, yalan deyir deyə oturub dedektor kimi izləməyəkdə onu. Bəli. İnsan olaraq izləyək. Bəli, bir dəyər verir. Hətta yalan dediyini fərq eləsək də, hansı niyyətlə dediyini fərq eləyək. Elə deyilmi? Yəni, bir-birimizə sevgi verək, sevgi alaq. Yalan danışmayaq. Mümkün qədər insanlara fayda verək, dünyaya fayda verək. Hansı ki, bunu bizim dinimiz də söylüyür, yəni insanlıq da söylüyür. Yəni, dünyanın ən müdrik insanları da bunu tövsiyə edir. Sizin qədər humanist yanaşmıram, yalan. Təşəkkür edirəm. Mən sizə təşəkkür edirəm gəldinizə görə. Təşəkkür edirəm. Minnətdaram, vaxt ayırdınız. Həqiqətən bilirik, sizin çox gərgin iş prosesiniz var. Təşəkkür edirəm özümüz adından, televiziyamız adından. Çox sağ olun, babacım. Mən təşəkkür edirəm. Daim televiziyanız mavi ekranlardan insanları marifləndirsin. Və uğurlar arzulayıram seçkilərinizdə. Çox sağ olun. Siz sağ olun. Ən aktualın bu dəfəki buraxılışında yalan danışmaq və yalan danışmağın üsulları haqqında danışdıq. Həqiqət piyadadır, yalan isə atlı, amma həqiqət hər zaman vaxtında mənzilə çatır. Aktual olan hər zaman dəyərli deyil, dəyərli olanı biz aktuallaşdırırıq.